Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya'i vel mursalin. Nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Rabbi şirah li sadri ve yessir li emri. Ve ahlil uqdeten min lisani yefkahu kavli. Aziz Müslümanlar. Hamınıza, eləcə də özümə Allah'tan qorxmağı nəsib edirəm. Bugün biz sizə Peygamberimiz sallallahu aleyhi ve sellemin mühteşem bir hadisini kısa şekilde izah edeceğim. Resulullah sallallahu aleyhi ve sellem buyurur. Üç sınıf insan vardır ki Allah onlara cenneti haram etmiştir. Şarap düşkünü, valideynlerin yüzüne ağ olan kimse ve bir de ehli ayalının pozgun işler görmesine göz yuman, ondan razı olan deyyus. Bu hadisi İmam Ahmed, Nesai ve diğerleri rahimahumullah rivayet etmiş ve Şeyh Albani Sahih el-Cami eserinde onun sahih olduğunu demiştir. Evvela qeyd edək ki, hadisdə 3 sinif insan var deyiləndə bu demək deyil ki, bunlardan başqa hər kəs cənnətə gedəcək. Böyük günahlar çoxdur. İmam Nevevi rahimehullah Böyük Günahlar kitabında 80'e yakın böyük günah zikretmiştir. Bu böyük günahları eden kimse eğer hayattayken ölümünden evvel ettiği o böyük günahlara göre tövbe etmeden bu dünyadan köçüp geçse cennet ona haramdır. Cehennemli olacak. Ve xüsusilə qeyd edək ki cennet ona haramdır deyildikdə, o demək deyil ki, əbədiyyən haramdır. İlk əvvəl cennetə girməyəcək. Cəhənnəmli olacaq. Lakin, əgər tövhid əhlidirsə, qəlbində zərrə qədər imanı varsa, nə vaxtsa cəhənnəmdən çıxıb, cennetə gedəcək. Buna dəlil, Ən-Nisa surəsində olan ayədir. İnnəllahi lə yaxfiru ən yüşrəqə bih, o yaxfiru. Mə dünə zəlikə limən yaşə. Allah ona şərik qoşulmasını əsla bağışlamaz. Yəni adam əgər müşrik kafirdirsə, bitti. Əbədi olaraq cəhənnəmli olacaq. Bundan başqa olan günahları, burada böyük günahlar daxildir, istədiyini Allah subhanahu teala bağışlayacaq. İstədiyini bağışlayacaq o mənada ki, bunun da izahı var. Ola bilər, məhşər günü bağışlasın, heç adam cəhənnəmə getməsin. Birbaşa cənnətə getsin. Və ola da bilər ki, o günahının cəzasını cəhənnəmdə çəksin, sonra onu bağışlasın və o cənnətə getsin. İndi gələk hədisin əsas hissəsinə. O üç sinif günah edən insanlara. Birincisi, ərəbcə burada mudminil xamr deyir. Mən şərab düşünü dedim. Çünki əksəriyyət şərab içməklə böyük günah kazanır. Lakin son dövrlərdə şərabı əvəz edən, yəni sərxoş edici başqa maddələr də meydana gəlir. Elə buna görə Peyğəmbər sallallahu aleyhi ve sellem hədisdə xamr deyil. Xamr ağlı aparan hər bir maddəyə deyilir. Xamr. Bura şərab da daxildir. Diğer sərxoş edicilər də daxildir. Bunların hamısı haramdır. Peyğəmbər sallallahu aleyhi ve sellemin zamanında sahabələr şərab içmirdi. Şərabın haram olması barədə ayə nazil olduqda dərhal hamısını küçələrə boşaltdılar. Bir dəfəlik buna son qoydular. Və o dövrdə hamısı nümunəvi sahabələr idi. Aralarında bir ikisi ola bilərdi. İçsin, sonra şallaqlansın, cəzalandırılsın, sonra peşman olub. Lakin axırda bir dəfəli o əmələ son qoyurdular. İndi isə müsəlmanlar arasında şarabı nəinki içənlər, hətta halal görənlər var. Heç nə olmaz deyənlər var. Və bu da qiyamətin alamətlərindən Peyğəmbər sallallahu aleyhi ve sellemin hədisi var, səhih hədisdir. İmam Buxari rahimehullah rivayet edib.
bir qiyamətin alamətlərindəndir ki, vaxt gələcək, qiyamətə yaxın, ümmətimdən bir qrup insan şarabı halal hesab edəcək. Diqqət edin, gör nə dərəcədə azğınlaşacaqlar ki, adı müsəlmandır, adını müsəlman qoyub, lakin çox rahatlıqla şarab içir və onu içilməsini halal görür, hətta bəziləri don geyindirmək üçün deyir ki, iç özünə para bilirsənsə, bu sənə halaldır. Bütün bunlar hamısı da cəfəngiyyatdır. Eğer Allah bir şeyin çoxunu halal, haram buyurubsa, onun azı da haramdır. Resulullah sallallahu aleyhi ve sellem'in hədisi var. Çoxu haram olan bir şeyin azı da haramdır. Bir damcısı belə haramdır. Odur ki, bundan uzaq durmaq lazımdır. Və o nəsillə, yəni sahabələrin dövründəki sahabələrlə indikiləri müqayisə eləsəniz, yerlə göy qədər fərq olar. Hətta Həsən Əl-Basri rəhiməhullah deyir ki, əgər siz sahabələri görsəydiniz, deyərdiniz ki, bunlar dəlidirlər. Yəni, bunlar başqa cür insanlardır. Bunlar başqa həyatda yaşayırlar. Həyatlarını başqa cür qurublar. Onlar isə sizi görsəydilər, hələ o dövrə aiddir, ya, sahabələrdən sonra gələn nəsildən səhvlər edən, asililər edən insanlara deyir bunu. Əgər onlar sizi görsəydilər, deyərdilər ki, bunlar şeytandırlar. Yəni, o qədər asili edir ki, insan şeytana bənzəyir. İndiki dövr isə insanlara bax, tamamilə azğınlaşıblar. Şarabı halal saymaq nə deməkdir? Sonra hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, valideynin üzünə ağ olmaq. Aq, əl-aq, ərəb dilindən tərcümədə valideynə qarşı olmaq, onun üzünə ağ olmaq o mənada ki, valideyni söydürmək. Yəni, kimisə valideyni söyürsən, o qayıdır sən valideyni söyüdür. Yaxud birbaşa elə azğın insanlar da var, özləri valideynini söyür. Valideynini lənətləyir. Valideyni bəddua edir. Valideyni döyür. Hətta elə azğınları var ki, valideyni öldürür. Valideyni əl qaldırmaq mı olar? Ay, bədbəxtlər. Gör, nə dərəcədə şeytan yoldan çıxarır ki, valideyni əl qaldırır, öldürür və s. Valideynə qarşı asililər edir, onun haqqını ödəmir, yemək, içmək, geyim və s. Bütün bunlar hamısı bu hədisdə deyilənlərə aiddir. Beləsi cənnətə girməyəcək. Cənnət ona haram olacaq. Açın tarix kitabını oxuyun, sahabələrin dönəmini. Həm Peyğəmbər sallallahu aleyhi ve sellemin zamanında, həm də onun vəfatından sonra. Bircə dənə mənə sahabə göstərin ki, bircə dənə sahabə göstərin ki, valideynin üzünə ağ olun. Sahabələrin hamısı qorxurdular. Cəhənnəmlik olmaqdan qorxurdular. Onların hamısı valideyninin qayğısına qalıb. Əbu Hüreyrə radiyallahu anh o qədər valideynini çox istəyir. Valideyni İslama dəvət etmək istəyir. Lakin valideyni İslama gəlmir. Xristiyan olur o dövrdə. Axırda valideyni onu, yəni anası, onu təhqir edir. Dinini də təhqir edir. Evdən qovur. Əbu Hüreyrə radiyallahu anh ağlaya-ağlaya Peyğəmbər sallallahu aleyhi ve sellem yanına gəlir, deyir, ya Rasulullah, dua et Allah anama hidayət versin. Yenə də ümidiniz mi? Fikir verin. Yenə də ümidiniz mi? Nə qədər valideyn pis olsa da, kafir, müşrik olsa da, Allaha qarşı asili etsə də, yenə də ümidiniz mi? Dua edir onun üçün ki, Allah ona hidayət versin. Və xüsusi olaraq Rasulullah sallallahu aleyhi ve sellemin yanına gəlir, ondan xahiş edir ki, o dua etsin. Onun duası daha tez qəbul olur. Peyğəmbər sallallahu aleyhi ve sellem əllərini qaldırır, dua edir. Deyir Allahım, Əbu Hüreyrənin anasına hidayət ver. Əbu Hüreyrə radiyallahu anh sevinə-sevinə geri qayıdır və ümid edir ki, indi gedib anamı dəvət edəcəm və o İslamı qəbul edəcək. Lakin heç ağlına da gətirə bilmir ki, artıq Peyğəmbər sallallahu aleyhi ve sellemin duası qəbul olur. Əbu Hüreyrə qapıya çatanda anası artıq qüsl edib, icabını yenib,
Çıxır bayıra Abu Hureyranın qarşısında deyir ki, mən şəhadət gətirirəm ki, Allahdan başqa ibadətə layiq məbud yoxdur və Muhammed onun qulu və rəsuludur. Muhammed sallallahu aleyhi ve sellem. Baxın, anaya olan qayğısı son nəfəsinə qədər ümidinizi itirməyin. Dua edin ki, Allah onları islah eləsin. Və nəhayət sonuncusu, üçüncü böyük günah dəyyus. Resulullah sallallahu aleyhi ve sellem hədisdə xüsusilə vurğulayır ki, ailəsində olan qadınların pozğunçuluğuna, yəni pis yolcu olmasına özüm ona razı olan. Hətta bəziləri bununla fəxr edir. Vay belələrinin halını. Yenə deyirəm, açın, baxın, görün sahabələrin dönəmində Peygamber sallallahu aleyhi ve sellem ve ondan sonra sahabelerin döneminde bircə dənə də olsun dəyyus sahabe var idi mi? Peygamberimiz sallallahu aleyhi ve sellem her hansı bir dəyyus əməli olub mu? Biz müsəlmanıq. Peygamber sallallahu aleyhi ve sellem bizim üçün nümunədir. Onun sahabeleri nümunədir. Biz Peygamber sallallahu aleyhi ve sellemin ve onun sahabelerinin yolunu gediriksə, müsəlman deyiriksə özümüzə, necə ola bilər ki, ailəmizdə olan o pozğunçuluğa Allah qorusun. Əgər olarsa, buna göz yumaq. Allah qorusun, əlhəmdülillah ki, bir çox, demək olar ki, çoxlarının ailəsində sabitliyi var. Allahdan qorxurlar, qadınların hamısı. Həm iffətlərini qoruyur, həm də zahirən özlərini yad, naməhrəm kişilərə göstərmirlər. Lakin dünyanın hər yerində özünə müsəlman deyən dırnaq arası kişilər var ki, Peyğəmbər sallallahu aleyhi ve sellem onları dəyyus adlandırır və cənnətin onlara haram olduğunu əvvəlcədən xəbər verir. Allahdan istəyimiz budur ki, Allah subhanahu teala bizi ümumiyyətlə günahların hamısından, böyük günahlardan, kiçik günahlardan hamısından qorusun. Xüsusilə də bu üç böyük günahdan bizi qorusun və sonunda da bizi cənnət əhlindən etsin. Cənnət əhlindən olmaq üçün Peyğəmbərimiz sallallahu aleyhi ve sellemin eşitdiyi, təsdiqlədiyi möhtəşəm bir dua var. Sahabəsinin dua etdiyini eşidir. Və deyir ki, bu adam öz duasında Allahın əzam, yəni ən əzəmətli iki adı ilə ona yalvardı, ondan istədi. O elə adlardı ki, onunla Allaha yalvardıqda Allah mütləq ona istədiyini verir. Və bu adama da Allah subhanahu teala istədiyini verdi. Həmin o dua ilə, o dua ki, orada Allahın iki əzəmətli adı keçir. Əl-Həy, əbədi yaşayan, və Əl-Qayyum, qayyum, yəni hər şeyi idarə edən, hər şeyin qayyumu, himayədarı, hamisi. Hamımızın adından o mühtəşəm dua ilə Allaha yalvararaq dua edib deyirəm. Allahümmə, innə nəsəlük və ənə ləkəl həmd, lə əhillə ənd, vəhdəkə lə şərikə lək, əl-mənnən, ya bədi əs-səməvəti vəl-ərd, ya zəl-cəlali vəl-ikram. Ya Hayyu ya Qayyum inna nas'alukal cennete ve na'udzu bika minen nar. Duanın tərcüməsi belədir. Allahım, biz sənə yalvarırıq. Həmd sənə məxsusdur. Səndən başqa ibadətə layiq məbud yoxdur. Sən minnət qoyansan. Göyləri və yeri yaradansan. Hər cür hörmətə, təqdirə, ehtirama, tərifə layiqsən, əbədi yaşayansan, hər bir şeyin qəyyumusan, səndən cənnəti diləyir və cəhənnəm əzabından sənə sığınırıq. Subhanak Allahumma və bihamdik. Eşhədu ən la ilahə illə ənt, əstəğfiruka və ətubu iləyik.